Müasir dövrümüzdə təhsilin keyfiyyəti də əsasdır. Bunu təmin edilməsi üçün isə bəzi amillər olmalıdır. Əsas amillərdən biri də ixtisaslı müəllimlərə olan ehtiyacın ödənilməsidir. Cənub bölgəsində müəllim çatışmazlığı problemi bu gün də yaşanır. Bölgə müxbirimiz Esmira İsmayılova bu problemin daha kəskin olduğu Cəlilabad rayonunda olub və səbəblərini araşdırmağa çalışıb. Cənub bölgəsində ən böyük müəllim çatışmazlığı Cəlilabad rayonundadır. Burada 200-dən artıq ixtisaslı müəllimə ehtiyac var. Rayonda ixtisaslı müəllim çatışmazlığı problemi illərdir ki, yaşanır. Ötən ilki tədris ilində 165 vakant yerə 62 müəllim gəlsə də onlardan təqribən 25% sonradan geri qayıdıb. Bu səbəbdən də rayon təhsil şöbəsində hesab edirlər ki, məsələ bu il daha da aktuallaşıb. Rayon ümumi təhsil məktəbləri üzrə 208 vakant yer təqdim olunmuşdur. Vakant yerlərin say çoxluğuna görə fizika 38, kimya 32, biologiya 32, coğrafiya 23 olmaqla çoxluq təşkil edir. Bu ixtisaslarda vakant yerlərin yaranma səbəbi belə məlum olur ki, həftəlik dərs yükünün az olmasıdır. Müəllim çatışmazlığı təkcə üzqarlarda deyil, rayon mərkəzində də hiss olunur. Təcrübəli pedaqoqlar bunun tədris prosesinə mənfi təsir göstərdiyini deyərək, problemin vaxtında həllini vacib sayırlar. İxtisaslı müəllim olmayanda şagird bir tərəfli olur, yetişə bilmir. Ona görə məktəb üçün ixtisaslı müəllim çox şey deməkdir, əsasdır. Yoxdursa ixtisaslı müəllim, deməli o şagird, o məktəbə qutaran şagirdlər haradasa axsayacaq. Əgər şagird məktəbdə riyazət müəllimini görməyibsə, ondan mənim işləri almayıbsa, həyatda da bunu hiss edəcək, ömrü boyu onu hiss eləməlidir. Rayon təhsil şöbəsindən öyrəndik ki, bu ilki vakansiyalar üzrə 83 nəfər seçim etsə də, hələlik cəmi 13 nəfər qeydiyyatdan keçib. Uzqarlarda işləməyə həvəsi olan rayon mərkəzindən 20 km aralıda işləyəcəyinə görə hər ay əlavə 160 manat alacağına sevinən gənc mütəxəssislər artıq iş yerlərinə baş çəkiblər. Azərbaycan dil ədəbiyyatı ixtisası üzrə bitirmişəm və həmin ixtisas üzrə Cəlilabad rayonunun Zəhmətabad kənd tam orta məktəbində işləyəcəm. Nə qədər çətinlikləri olsa da əminəm ki, orada bacaracağım, öhdəsindən gələcəm işimin. Cəlilabadla yanaşı, bölgənin digər rayonlarında da müəllim çatışmazlığı problemi mövcuddur. Müxtəlif ixtisaslar üzrə Lerikdə 205, Lənkəranda 70, Yardımlıda 50, Astarada 15 müəllim tələb olunur.